Salam aziz izleyiciler, günleri Vasmon bazarındayız. Lotus'un arka tarafında, elə Vasmon yuxarı qalxan kimi elə üzböyüz. Daha bir de qədim əşyalar satır. Gəldik buraları çəkməyin üçün inşallah. Çəkərik, qoyarıq YouTube'a, baxarsınız. Dayı da inşallah nömrəsini axırda yerləşdirəcək. Buraya səsləndirər, götürərsiniz buradan nə lazımdır. Dayı ilə əlaqə saxlayarsınız. Lazımlan əşyaları burada dayıdan bəyənərsiniz. İnşallah keçər çəkilişimizə siz üçün. Gördüyünüz kimi burada qədimi medallar, zatlar var. Hələ dayı bunları hamısı qəşəng düzüb. Çox qəşəng şeylər var burada. Burada dayının qaşıqları da var. Dayıdan hamısı bir-bir soruşacaq qiymətləriniz üçün. Çox qədimi şeylər var burada dayıdan. Gördüyünüz kimi izləyicilər, buna belə şeylər var. Dayının ağsaqqalının xəstəliyə görə dayı qorxur çölə çıxmaya. Ev yox. Biz inşallah bunları hamı çəkəcəyik. Burada qəpiklər də var, qəpiklər də çəkəcəyik sizin. Burada belə şeylər var. Qədimdən qalan əşyalar da bizim. Yani burada dayının balaca simavarları da var, astıyıb. Görürsünüz inşallah. Yani içeride de dayının malları var. Onlar da sizi çekecek. Da, bu kaşıklar ne şeydi, bir paçkası bir tanesi? Bu bir tanesi paçkası ne şeydi? 15 manada var kompalt. Ha, bunlar alüminyumdur yoksa ne değil? Melxiyordur, gümüş yerə salınmış. Ha, melxiyor. 15 manada var. Balacaları? 20 manada var. Eyni qiymətdə. Eyni qiymətdə, ha? Orada pasakanlar var 10 manada. İndi o gedirəm bura, oraları çəkəcəm indi. 15 manada. Bunlar hamısı qədimidəndir də, düzdür da. Qədim mallar. 15 manada, 20 manada. Narahat olma, sən düşmürsən dayı. Kadr ümumiyyətlə düşmürsən. 20 manada, 10 manada. Neçədir bunlar dediniz? Kasalar 5 manat, 3 manat. Yani cürbəcür mallar var da. Yani ucuz qiymətdən verim. Şəhərdən ucuzdur burada. Şəhərdə 10 manata satılan şey bizdə 5 manatdır. 20 manata şəhərdə satılan şey burada 10 manat. Balıqlı şeylər neçədir? Balıqlar 20 manat, 6 dənə ilə. Balaca ilə, balası ilə bir yerdə. Ha, balaları ilə bir yerdə 20 manat. Yani şəhərdə 40-50 manatdır. Burada ucuzluqdur. Gördüyünüz kimi əzizlər. Qurlar var, nə qaşıqlar, nə bilirsiniz. Bıçaqların neçədir bəs? Bıçaqlar 15 manat, 20 manat. 15 manat, 20 manat. Bunlar es salır, gümüş suyuna salınmadılar hamısı. Da burada bir şey gördüm. Bunlar neçədir bəs? Onları çəkmir. Ya narahat olma, elə problemi yoxdur. Onlar suvenirdi, xəncərdi, nə bilirsiniz, suvenirdi. Suvenirdi, xəncərdi, ha. Suvenirdi. Bunlar neçədir indi ümumiyyətlə? 20 manat, 15 manat. Biz qədim əşyaları çəkirik. Onsuz narahat olma, sabunçu bazarıdadır. Hamımız bütün qədim əşyaları çəkirik. Elə şey üçün narahat olma. Sonra sovet qəpikləri. Ha, onları çəkəcəm mi? Elə yadıma saldı. Sovet qəpikləri var. İlləri ilə alıram. Gördüyünüz kimi əzizlər. İlləri ilə alıram 65-75 arası qəpikləri 10 manat, 15 manat, 20 manata bilmir. 65-75 arası 10 manat, 15 manat, 20 manat. Gördüyünüz kimi əzizlər. Bunları neçə dedin alırsan birini? Ki, bunlar heç, bunlar hamısı dənə ilə gedir. Dənə ilə gedir. 50 qəpik. Ha. Gördüyünüz kimi izləyicilər, burada qəpikləri, zətləri, hər şey var. Pulo ilə də satıram, dənə ilə də, illəri ilə də alıram. İlləri ilə də alırsan, hadi. Bunlar hamısı bizim sovetdə qalan mallarımızdır, düzdür. Köhnə qəpiklər. Qədimi qəpiklər. Qəpik, 15 qəpik, 50 qəpik. Arası alıram. Medallardır, bunlar yubileylərdir. Satıram 2 manat, 3 manat. Gəl lan bura. Yaxşı qiymətlə. Neçəyə alırsan? 10 manat, 15 manat, 20 manat. 10 manat, 20 manat, 15 manat. Baxır da illərinə baxır, hə dayı? Baxır, yəni şu alır, çox var. Medallar da var. Ha. Dayı, dene.
Mərcan alıram yaxşı qiymətə. Mərcan? Mərcan, kəhrəba. Mərcan, kəhrəba. Alırsan da bunlar hamısını. Hə. Daha nömrəvi deyim, mən deyim bura. 0-50-344-58-82. Bir də təzdən deyə sənin başı odun. 0-50-344-58-82. Gördünüz də əziz izləyicilər, dayı nömrəsini də bura səsləndirdi. Əziz izləyicilər, dayı nömrəsi səsləndirdi. Bura Diqlasın arxa tərəfidir, Vasmol bazarıdır. Qırmızı binanın böyründədir. Görərsiniz elə. İnşallah bura gəlsəz elə görərsiniz elə. Vasmol qalxan kimi elə üzbəyüz qırmızı binanın böyründədir. Diqlasın arxa tərəfi. Nömrəsində səsləndirdi. İnşallah gələrsiniz bura. Nə istəsəz dayıdan əldə edə bilərsiniz. Qədimi köhnə malları. Dəyməz xoşdur da. Yox, yox, dayı. Çox sağ olun. Minnətdaram. Allah köməyin olsun.